Əslində bilirsiniz, Ətayə xanım, bu proses başlayandan, yəni 18, daha doğrusu 19 aprel tarixində 8-ci görüş keçirildi Delimitasiya Demarkasiya Komissiyasının. Artıq 9-cu görüş də oldu bəli, ötən həftə. O görüşdən başlayaraq cəmiyyətdə heç bir nüfuzu olmayan, ümumiyyətlə, bəlkə də Ermənistan, Azərbaycan demirəm, Ermənistan cəmiyyəti özü tərəfindən tanınmayan bir şəxs önə çıxdı və insanları Paşinyan hakimiyyətinə qarşı qaldırmağa cəhd göstərdi və onun... Deməli, qarşı yönləndirildi İrəvana tərəf. Siz təsəvvür edin, delimitasiya prosesi gedən zaman onları yönləndirdilər İrəvana və gedib qayıtdılar. Qayıdana qədər artıq delimitasiya prosesi o mərhələdə bitmək üzrədir. Bəli. Yəni, bugünə qədər onlar nə əldə ediblər? Bir aydan artıq bir müddət keçib və eyni zamanda nə əldə etmələrindən savayı Ermənistan cəmiyyətinə alternativ olaraq nə təklif ediblər? Heç nə. Çünki Ermənistan cəmiyyətinə bugün heç nə təklif edə bilmədiyinə görə söhbət məntiqli söhbət Ermənistan cəmiyyətinə hansısa bir müsbət tövbə verən təkliflərdən gedir ki, Ermənistanın o cinayətkar ünsürləri hansı ki, bugün onların səsi çıxmır, o Qarabağ klanının cinayətkar ünsürləri var, Robert Kasaryan, Sergey Sarkisyan, onların maddi resurslarının olmasına baxmayaraq, kənardan erməni diaspora və lobby təşkilatlarının onlara ciddi dəstəyinin olmasına baxmayaraq, onlar üzə çıxa bilmirlər. Əslində, bu proses Ermənistan cəmiyyətində elə Nikol Paşinyanın özünə xal qazandırdı. Bilirsinizmi nəyə görə? Çünki Nikol Paşinyana qarşı revanşist qüvvələr baş qaldırdılar. Hər bir halda qəbul etsələr də etməsələr də Ermənistan parlamentində onların fraksiyaları var. Və o parlamentdə olan fraksiyalar zaman-zaman Nikol Paşinyanın atdığı addımlara qarşı çıxışlar edirdilər. Və əslində onların əlində ən böyük silah o maddi resurslardan başqa parlamentdəki o yerlərdir. Baxın, Nikol Paşinyan Ermənistan cəmiyyətinə bir daha göstərdi ki, ümumiyyətlə, təkcə Ermənistan cəmiyyətinə deyil, Cənubi Qafqazla bağlı maraqlı olan qüvvələrə bir daha göstərdi ki, Ermənistanda zamanında at oynadan o cinayətkar ünsürlərin bugün Ermənistan cəmiyyətində nüfuzları olmamaları ilə paralel olaraq, həm də onlar üzə çıxa bilmirlər. Baxın, kifayət qədər onlar üçün şərait yaranmışdı, insanlar qalxmışdılar və ən azından İrəvana gedirdilər, düzdür. Bəriz mənim toxundu burada. Elə bir resursları yoxdur. Nikol Paşinyanın arxasında biz gedənləri görürdük. Müqayisə olunmaz dərəcədə ciddi fərq var. Amma bugün o şansdan istifadə edib də önə çıxa bilmirlərsə o cinayətkar ünsürlər. Deməli, onların nüfuzuna çox ciddi bir zərbə dəydi. Bu da kimə müsbət tövbə verir, kimin hakimiyyətinə, kimin gücünə gücə qatır, təbii ki, Nikol Paşinyana. Ona görə mən düşünürəm ki, əslində bu məqamlardan yanaşsa, hara qədər gedə biləcək? Əslində elə Qaryeginin özü də, ikinci Qaryeginin özü də bu məsələdə kölgədə qalıb və ola bilər hansısa məqamlarda dəstək göstərir kölgədən. Amma hər bir halda biz bilirik ki, kilsənin gücü bugün 3, 4 il, 5 il bundan öncə olan güc deyil və Nikol Paşinyan əslində, 2-ci Qarabağ müharibəsində kapitulyasiyaya uğramış bir dövlətin rəhbəri olsa belə, kapitulyasiya aktına imza atmış şəxs olsa belə, bugün həm Ermənistan kilsəsindən, həm də Ermənistanda revanşist qüvvələr olan o müxalif qüvvələrdən də güclüdür. Mən düşünmürəm ki, Qaryegin və onun rəhbərliyi altında kilsə bütövlükdə bu prosesə qoşulsun. Bilirsinizmi nəyə görə? Çünki onlar heç bir uğur əldə etməyiblər. Hesab edirəm ki, 2-ci Qaryegin puskuda durmuşdu və görsəydi ki, əgər bu insanlara hər hansı bir həlledici kütlə qoşulur, o məqamda bəli, önə çıxa bilərdi. Yəni, gözləmə mövqeyində idi. Gözləmə mövqeyində idi və ümidləri doğrulmadı. Yəni, say çox olsaydı, etirazçıların sayı çox olsaydı, kilsə fərqli davranacaqdı. Bəli, şimdi Ətayə xanım, bir məqamda qeyd edeyim ki, baxın, görürsünüz, kəndə bıraxmadılar onları. Nikol Paşinyan zaman-zaman bu görüntünü yaradır ki, mənim üçün hansı çətinliklər yaradırlar insanlar Ermənistan cəmiyyəti və mən hansı çətinliklərin fonunda sərhədlərin delimitasiya prosesini həyata keçirirəm. Çünki o özü də çox gözəl bilir ki, qarşıda onu daha böyük sərhədlərin delimitasiya prosesi gözləyir. Eyni zamanda Zəngəzur dəhlizi ilə bağlı proses gözləyir. Və bunların qarşısını almaq və gələcəkdə zaman qazanmaq üçün, ən azından Azərbaycandan zaman almaq üçün bu görüntüləri yaratmaq onun da marağına uyğundur. Amma baxın, görürsünüz, indi kəndlərə buraxmadılar. Deməli, istəyəndə Nikol Paşinyan onların kəndə girişinin qarşısını ala bilir. Amma İrəvana girişlərinin qarşısını almadı. Niyə? Çünki İrəvana girmək Nikol Paşinyanın özünə də lazım idi. Çünki hesablamışdı və bilirdi ki, İrəvana girsələr belə, onların İrəvana girməkdə o əsas məqsədə nail olmaqdansa, onların nüfuzunun aşağı düşməsi prosesi reallaşacaq ki, bunu Nikol Paşinyan çox gözəl bilirdi. Ona görə heç bir narahatçılığı yox idi.